işsiz və xüsusi karantin rejiminə görə işini itirən qeyri-formal məşğul az təminatlı şəxslərə bir dəfəlik vəsaitin 190 manatın verilməsi ilə bağlı şərtlərin yumşalması məsələsi yoxdur. Pravda.az-ın xəbərinə görə bunu Dövlət Məşğulluq Xidmətinin rəisi Mustafa Abbasbəyli Asan Radyoya müsahibəsində deyib. Onun sözlərinə görə bir dəfəlik ödəmənin alınması üçün iki əsas meyar var. Birinci meyar ondan ibarətdir ki, vətəndaş işsiz statusuna uyğun gəlməlidir. 190 manatlıq bir dəfəlik vəsaiti almaq üçün ikinci əsas meyar isə odur ki, ailədə ər və ya arvad dövlətdən hər hansı bir digər ödənişləri, pensiya, müavinət, təqaüd və digər bənzər ödənişləri almamalıdır. Müraciət edən şəxslər bu iki meyardan keçərlərsə, onlara 190 manatlıq bir dəfəlik vəsait təyin olunur və ödənilir. Koronavirus pandemiyası ilə əlaqədar xüsusi karantin rejiminin tətbiq olunduğu dövrdə dövlət tərəfindən həyata keçirilən tədbirlərə dəstək məqsədi ilə Heydər Əliyev fondunun başladığı sosial aksiya davam edir. Baku WS xəbər verir ki, Biz Birlikdə Güclüyü şüarı ilə keçirilən aksiyanın məqsədi karantin rejimi dövründə az təminatlı və digər həssas kateqoriyadan olan ailələri və onlara sosial yardım göstərmək istəyən şəxsləri bir araya gətirmək və bu işdə vətəndaş həmrəliyini genişləndirməkdir. Aksiya çərçivəsində müraciətlər əsasında ölkə üzrə qeyd olunan kateqoriyadan olan ailələrə ərzaq məhsullarından ibarət sovqatlar paylanılır. Köməyə ehtiyacı olanlar və yardım etmək istəyənlər bu saytda daxil olub qeydiyyatdan keçməlidirlər. Hər iki qeydiyyat linkini videonun aşağı hissəsinə əlavə edəcəm. Ərzaq məhsullarının ümumi dəyəri 70 manatdır. Bu ərzaqların içərisində çay, qənd, şəkər tozu, düyü, bulqur, makaron, vermişel, noxud, mərcimək, günəbaxan yağı, əridilmiş yağ, un, tomat pastası, duz, konfet, toyuq, karton qutu aiddir. Fondun Regional İnkişaf İctimai Birliyi tərəfindən 150 çağrı mərkəzinə daxil olan müraciətlər əsasında sovqatların hazırlanması və onların ünvanlara çatdırılması təmin edilir. Aksiya çərçivəsində 100 mindən artıq sovqatın paylanılması nəzərə tutulur. Sovqatların regionlara çatdırılmasına və paylanılmasına qədər xüsusi şəraitdə saxlanılmasına Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyəti, ailələrə çatdırılmasına isə Azərpost Məhdud Məsuliyyətli Cəmiyyəti dəstək verir. Aksiya karantin rejimi müddətində davam edəcək. Ərzaq ehtiyacı olan az təminatlı ailələr müraciətlərini Regional İnkişaf İctimai Birliyinin 150 çağrı mərkəzinə edə bilərlər. Karantin rejimi müddətində iqtisadi və sosial zərərlərin minimuma endirilməsi üçün dövlət tərəfindən rəsmi olaraq işsiz statusu almış şəxslərə 190 manat bir dəfəlik yardım məbləği ödənilir. Ödəmənin ediləcəyi işsiz şəxslər üzrə müəyyən kateqoriyalar müəyyən olunub ki, onlardan biri də şəxsin fərdi sahibkarlıqla məşğul olmaması və VÖN-ün vergi ödəyicisinin eyniləşdirmə nömrəsinin olmaması tələbidir. Vaxtı ilə fərdi sahibkarlıqla məşğul olan şəxslər isə işsizlik üçün qeydiyyatdan keçərkən fəaliyyətlərini dayandırmalarına rəğmən bu statusu ala bilmədiklərini qeyd edirlər. Bəs daha əvvəl fərdi sahibkarlıqla məşğul olaraq VÖN-ə sahib olmuş şəxslər rəsmi işsiz statusunu ala və yardım əldə edə bilərmi? Məsələ ilə bağlı media posta açıqlama verən vergi sahəsi üzrə ekspert Mehdi Babayev bildirib ki, əgər fiziki şəxs VÖN alıbsa, bu deməkdir ki, həmin şəxs fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olduğunu bəyan edir. Əgər şəxs fərdi sahibkarlıq fəaliyyətini dayandırırsa, bunun iki yolu var. Şəxs fərdi sahibkarlıq fəaliyyətini vergi qeydiyyatını ləğv etməmək şərti ilə müəyyən müddətə müvəqqəti dayandıra bilər. Bu barədə vergi ödəyicisi vergi orqanına müvafiq qaydada fəaliyyətin müvəqqəti dayandırılması ilə bağlı məlumat verir. Fəaliyyətin müvəqqəti dayandırılması, fəaliyyətin ümumiyyətlə dayandırılması demək deyil. Bu müvəqqəti dövr bir neçə ay və ya bir neçə il ola bilər. Bu müddətdə VÖN yerində qalır və vətəndaşların dili ilə desək, VÖN bağlanmır. Lakin qeyd etmək lazımdır ki, əslində VÖN-ün bağlanması ifadəsi düzgün deyil. Burada fərdi sahibkarlıq fəaliyyətinin dayandırılıb-dayandırılmamasından söhbət gedir. Ekspertin sözlərinə görə, fərdi sahibkarlıq fəaliyyətinin dayandırılmasının ikinci formasında vergi ödəyicisi vergi qeydiyyatını ləğv etməlidir. Bu zaman şəxsin dövlət qeydiyyatında vergi ödəyicisi kimi adı ləğv olunur. Əgər VÖN-ün qeydiyyatı tamamilə ləğv edilibsə, bu halda demək olar ki, həmin şəxs fərdi sahibkar deyil. Ekspert fərdi sahibkarlıq fəaliyyətinin müvəqqəti dayandırılması və tamamilə dayandırılması üzrə bu iki məsələni bir-birindən ayırmağın vacib olduğunu qeyd edir. 190 manat bir dəfəlik yardımı almaq istəyən və rəsmi olaraq işsiz kimi qeydiyyatdan keçmək istəyən şəxs fərdi sahibkarlıq fəaliyyətinin müvəqqəti dayandırıldığını və ya VÖN-ün tamamilə ləğv edilib edilmədiyini bilməlidir. Əgər şəxs VÖN-ü ləğv etdiribsə və 190 manatı almaq üçün tələb olunan digər kateqoriyalara cavab verirsə, o şəxs işsiz statusunu ala bilər.
Vaxtı ilə fərdi sahibkarlıq fəaliyyəti göstərib, daha sonra VÖN-ü ləğv edən və hazırda heç bir fəaliyyət göstərməyən, əmək müqaviləsi olmayan şəxslər 190 manatın alınması üçün digər tələblərə cavab verirsə, o zaman həmin şəxs bir dəfəlik yardım alma hüququ var. Şəxs fərdi sahibkar olubsa və indi fərdi sahibkar fəaliyyətini ləğv edibsə, bu demək deyil ki, həmin şəxs işsiz kateqoriyasına aid edilə bilməz.